Salam dəyərli izləyicilər, kanalımıza xoş gəlmisiz. Bu videomuzda e, mən marshmallow diş tortu bəzləyəcəm. Sadə formada evdə e, özüm bəzədiyim bir tortu sizlə paylaşmaq istədim. Ümid edirəm ki, izləyicilərimiz üçün yeni bir fikir olar. Onda deyim ki, mən tortun diametrini biraz balaca götürdüm e, və Tortun diametrini əvvəlcə sadə kağız üzərində çəkəcəm ki, e, diş qəlibini çıxartmaq mənim üçün daha rahat olsun. Yəni tortun ölçüsünü bilə bilmək daha asan olur. E, mənim tortumun ölçüsü bu qədərdir. Daha sonra e, buna uyğun şəkil çəkəcəm diş şəkli. Diametri 23 sm-dir. Əvvəlcə tam orta nöqtəsini qeyd eləyirəm. bu formada diş şəkli çəkirəm. İstəsəniz hər hansı bir şəkllə baxıb çəkə bilərsiz. Əgər özünüz şəkil çəkmək istəməsəzsə, qısır kubyə mərkəzlərində adi A4 vərəqlərdə şəkil çıxartdıra bilərsiniz. Yəni diş şəklinin konturları olan sadə vərəq çıxartdırıb kəsə bilərsiniz. qəlbimiz artıq tam hazırdır. İndi isə e, tortumuz üçün lazımi bəzəkləri hazırlamağa başlayacam. Mən belə qarğıdağı nişastası ilə yayıram ki, yapışmasın. Ə e, mən biraz hündür qalıb qurması üçün qaşıq qoydum. İstənilən hər hansı bir fiqurdan e, istifadə edə bilərsiniz ki, bantik quruduqda bu formada e, biraz hündür formada qurusun. Yəni quruyandan sonra çıxartdıqda artıq e, yapışmayacaq bir-birinə. Ə e, daha sonra isə bantiki qurumağa qoyuram və diş fırçasını hazırlayacam. Fırçanın künc hissəsini, daha doğrusu da ucu hissəsini biraz nazik götürdüm və başlıq hissəsini əlimlə yastlayıram ki, daha enli olsun. Və fırça hissəsinin görünüşünü əldə etmək üçün kənar hissələri bu formada bıçaqla kəsirəm ki, sanki fırçanın tükləridir. Bu hissəni isə ə e, fırça üzərində məcun görünüşünü əldə etmək üçün hazırladım. Əksessuarlar qoyana qədər tortun üzərini hazırlamağa başlayıram. Əvvəlcə qalıbı üzərinə qoyub keksləri kəsəcəm. İstəsəniz ayrı-ayrıb keksləri kəsib, yəni qalıbı tək-tək keksin üzərinə qoyub daha sonra üstüstə yerləşdirə bilərsiniz və yaxud da əksinə. Mən üstüstə qoyub aralarını kremlədim. Yalnız üst qatıb kremləmədən saxladım ki, qalıbı kəsim, daha sonra kremləyəcəm. Mən kekslərin daha dadlı olması üçün və eyni zamanda quru qalmaması üçün hər zaman şərbətdən istifadə eləyirəm. Onda deyim ki, bu dəfə kremi süddən hazırlamışam. İstənilən formada krem hazırlaya bilərsiz. Daha sonra ise malçıpanı yayacağım ve tortun üst formasını tamamıyla malçıpanla kaplayacağım. Belə kənar hissələrə malçpandan bəzək vurdum ki, kəsdiyim hissələrin izini itirin və tortumuz daha gözəl olsun. Aksessuarları yerləşdirəndən sonra tortumuzun üz çizgilərini hazırlamağa başlayıram. İlk olaraq ağız hissəsini hazırlamaq üçün bizə qara maltipan lazımdır. 2 dəfə yarım dairə kəsdikdə ağız formasını əldə etmək olur. Bu tortumuzun yanaqlarını mən çəhrayı qida boyasından istifadə edib bəziyəcəm. Amma istəsəniz çəhrayı maspandan dairələr kəsib yapışdıra bilərsiniz. Gördüyünüz kimi tortumuz tam hazırdı və çox gözəl alındı. Bizi izlədiyiniz üçün təşəkkürlər. Sağ olun, növbəti videolarda görüşənədək. Kanalımıza abunə olmağı və videolarımıza rəy bildirməyi unutmayın.